Markın müjdesi. Birinci fəsil. Allahın oğlu İsa Məsihin müjdəsinin başlanğıcı. Peyğəmbərlərin kitablarında yazıldığı kimi: Budur, mən sənin önündə öz elçimi göndərirəm. O səndən qabaq sənin yolunu hazırlayacaq. Səhrada birinin səsi nida edir: Rəbbin yolunu hazırlayın, onun yollarını düz edin. Yahya səhrada vəftiz edərək meydana çıxdı. Günahların bağışlanması üçün tövbə edib, vəftiz olsunlar deyə insanlara təbliğ edirdi. Bütün Yahudiya ölkəsi və Yerusəlimlilər onun yanına gəlir və günahlarını etiraf edib, Yordan çayında onun əli ilə vəftiz olunurdular. Yahya dəvə tükündən paltar geymişdi və belində dəridən kəmər var idi. Çəyirtkə və çöl balı yeyirdi və təbliğ edib deyirdi: Məndən sonra məndən qüdrətlisi gəlir. Mən əyilib onun çarıqlarının bağını açmağa layiq deyiləm. Mən sizi su ilə vəftiz etdim. O isə sizi müqəddəs ruh ilə vəftiz edəcəkdir. O günlərdə İsa Qalileyanın Nazaret şəhərindən gəlib, Yordan çayında Yahya tərəfindən vəftiz olundu. Sudan çıxar-çıxmaz göylərin yarıldığını və ruhun göyərçin kimi onun üzərinə endiyini gördü. Və göylərdən bir səs gəldi: Sən mənim sevimli oğlumsan, səndən çox məmnunam. Elə o anda ruh İsanı səhraya apardı. O səhrada 40 gün vəhşi heyvanlarla qalıb, İblis tərəfindən imtahan olunurdu. Mələklər də ona xidmət edirdilər. Yahya həbs edildikdən sonra İsa Allahın səltənəti müjdəsini təbliğ edərək Qalileyaya gəldi və Vaxt tamam oldu. Allahın səltənəti yaxınlaşdı. Tövbə eləyin, müjdəyə iman gətirin, dedi. Qalileya gölü kənarından keçərkən Şimonun və qardaşı Andreyin gölə tor atdıqlarını gördü. Onlar balıqçı idilər. İsa onlara dedi: Ardımca gəlin, mən sizi insan tutan balıqçılar edəcəyəm. Və onlar o anda torlarını atıb onun ardınca getdilər. Oradan biraz aralandıqda o, Zevedeyin oğlu Yaqubu və qardaşı Yahyanı gördü. Qayıqda torlarını təmir edildilər. İsa elə o saatda onları çağırdı. Onlar da ataları Zevedeyi işçilərlə qayıqda qoyub İsanın ardınca getdilər. Kefernahuma gəldilər və İsa həmən şənbə günü sinagoga girib təlim etdi. Onun təliminə təəccübləndilər. Çünki onlara din alimləri kimi deyil, hakimiyyət sahibi kimi təlim edirdi. O vaxt onların sinagogunda murdar ruha düşər olmuş bir nəfər var idi. Bağıraraq dedi: Əlçək bizlə! Sən bizdən nə istəyirsən, ey Nazaretli İsa? Bizi həlak etməyə gəldin. Sənin kim olduğunu bilirəm. Allahın müqəddəsisən. Lakin İsa cinə qadağan edib dedi: Sus, o adamdan çıx. Onda murdar ruh adamı yerə çırpıb uca səslə bağırdı və onu tərk etdi. Hamı heyrətlənərək bir-birindən soruşurdu: Bu nədir? Bu yeni təlim nə deməkdir? O hətta murdar ruhlara belə hökmlə əmr eləyir və onlar ona itaət eləyirlər. Və çox keçmədi ki, onun haqqındakı xəbər Qalileyanın hər tərəfinə yayıldı. Sinagogdan çıxıb Yaqub və Yahya ilə bərabər Şimonun və Andreyin evinə gəldilər. Şimonun qaynanası qızdırma içində yatırdı və elə o andaca bu haqda İsa'ya dedilər. O da xəstəyə yaxınlaşdı, onun əlindən tutub qaldırdı və qızdırma o andaca qadını tərk etdi. Qadın da onlara qulluq etməyə başladı. Axşam çağı, günəş batanda isə bütün xəstələri və cinə tutulmuşları
onun yanına gətirdilər. Bütün şəhər qapıda toplaşmışdı. İsa müxtəlif xəstəliklərə tutulmuş bir çox adamı sağaltdı, çox cinləri qovdu və cinləri danışmağa qoymadı, çünki onun Məsih olduğunu bilirdilər. Səhər, gün doğmazdan əvvəl İsa qalxdı və çıxıb tənha bir yerə getdi. Orada dua edirdi. Şimon və onunla bir yerdə olanlar onun ardınca getdilər və onu tapıb dedilər: "Hamı səni axtarır." İsa da onlara dedi: "Başqa yaxın qəsəbələrə gedək ki, oralarda da təbliğ edim. Çünki mən buna görə gəlmişəm." Və o, onların sinagoglarında təbliğ edib cinləri qovaraq bütün Qalileyanı dolaşdı. Cüzama tutulmuş bir nəfər onun yanına gəldi, diz çökdü və ona yalvararaq dedi: "Əgər istəsən, məni saf edə bilərsən." İsanın rəhmi gəldi, əlini uzadıb ona toxundu və dedi: "İstəyirəm, saf ol." Bu sözdən sonra cüzam dərhal onu tərk etdi və o saf oldu. İsa ona ciddi xəbərdarlıq edib o saat yola saldı və ona dedi: "Bax, heç kimə bir söz demə. Ancaq get, özünü kahinə göstər və insanlara şəhadət olsun deyə saflaşdığın üçün Musanın əmr etdiklərini təqdim et." O isə çıxdı və bu hadisəni yaymağa başladı. Belə ki, İsa artıq heç bir şəhərə açıqca girə bilmirdi. Ancaq kənarlarda, tənha yerlərdə qalırdı. Və hər tərəfdən onun yanına adamlar gəlirdilər.